Azərbaycan Ermənistanı təkidlə vadar etdiyi sülh danışıqlarını qorumaqda və əhəmiyyətli nəticə almaqda israrlıdır. Bu prosesdə aydın, açıq, məntiqli, ardıcıl və sərt addımların atılması beynəlxalq hüququn prinsiplərinə əsaslanır. Bu yanaşma ölkəmizin xarici siyasətinin ana xəttinin əsası olan mehriban qonşuluq və səmimi dostluq anlayışının əzmlə qorunmasından qaynaqlanır. Sülh danışıqlarına tərəfdar olmaq, bu prinsipə sadiqlik nümayiş etdirmək və onu saxlamaq üçün ciddi səylər göstərmək bəşəri dəyərlərə hörmət və ehtiramdır. Çünki sülh və sabitlik inkişaf, tərəqqi, insan rifahı və birgə yaşayışın təməl prinsipləridir. Lakin təəssüflə bildirməliyik ki, erməni lobbisi və onların antibəşəri fəaliyyətini gücləndirməkdə maraqlı olan bəzi qüvvələr hələ də iki qonşu ölkə arasındakı sülh prosesini əngəlləməyə çalışır. Bütün bunlara baxmayaraq Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə qəhrəman Azərbaycan ordusunun 44 günlük vətən müharibəsində qazandığı rəşadətli zəfər sülh prosesinin alternativinin olmadığını reallığa çevirib. Məhz bunun nəticəsidir ki, artıq danışıqlar prosesində müsbətə doğru hərəkət başlayıb. Ermənistanın Qarabağ və Anklav kəndlər də daxil olmaqla Azərbaycanın ərazi bütövlüyünü, suverenliyini tanıması və dövlət sərhədlərinin toxunulmazlığını qəbul etməsi sülh prosesində irəliyə doğru atılan ən mühüm addımlardandır. Mövzunun aktuallığını və Avrasiya üçün həyati əhəmiyyət kəsb etdiyini nəzərə alan Prezident İlham Əliyev 2023-cü ilin 6 ayının sosial-iqtisadi yekunlarına həsr olunan müşavirədə bu məsələyə toxunub. Əlbəttə ki, təxminən son 10 aylıq zaman kəsiyində Ermənistan bu nöqtəyə öz xoşu ilə gəlməyib. Azərbaycan ordusunun qüdrəti, ölkənin iqtisadi gücü, dövlət-xalq vəhdəti, sərgilənən qətiyyətli siyasi iradə, həssas diplomatiyanın çox istiqamətli təsirləri qarşı tərəfi beynəlxalq hüquq və prinsiplərlə barışmağa vadar edən başlıca şərtlərdir.